Həmkarımız Könül Həsanova hazırlayıb bu süjeti. Müxbirimiz Avstriyada yaşayan rəfiqəsi Verena xanımla əlaqə saxlayıb və Avstriyanın məşhur restoranlarının birində çalışan aşbaz Verena xanım xüsusi olaraq səhər ekspresi üçün Juti Muti yeməyinin necə hazırlanmasını bizə göstərəcək. Buyuraq, izləyək. Bugün ben Verena Sehar Express Ucun. Avustralya'dan yemek hazırlarca yağlı. Azerbaycan'a selam. Bugün ben Juti Muti hazırlayacağım. Buyurun, lazım olan her bir ərzaqı görebilirsiniz. Əvvəlcə biz tavanı qızdırıb, içinə bir qədər kərə yağı əlavə edirik. Bir az soğan. Sonraki ərzaq toyuq ətidir. Duz, zirə, sarı kök, limon suyu, qatıq. Nuş olsun güzel Azerbaycan'a selam. Verena xanım bizi salamladı. Biz de Verena xanımı salamlayırıq. Nuran, sen de salamlarını çatdır. Ben deyim ki, çok sağ olasın Verena xanım. Avstriyadan bizim için, Səhər Ekspresi için Juti Muti güzel qidanı, yemeği hazırladınız. Bizi təqdim etdiniz. Biz de size teşekkürümüzü bildiririk. Sizden növbəti verilişimiz için yeni, güzel, reseptli qidaların hazırlanmasını gözləyirik. Sağ olun.